Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalını abunəçilər. Bugün 31 May 2024-cü il, xuda xalasa növbətdəki sodamız Lab avtomobil oldu. Lab avtomobilimiz Şot Sprepke Xiyuğa Cemal ağamıza verdik. Cemal ağa təbrikləyiriz. Yaxşı günlərə, toylərə buyursun. Minin. Rahmet ağa. Bağat salonuna geldik, yine maşınla bol getdi ya. İşlerimiz bir zamanda bitti. Rahmet ağa. İşleriniz ağamət. Birgəlikdə ağa. Təbrikləyiriz. Yaxşı günlərə, toylərə buyursun. Minin ağa. Dostlar, güzəltçiləriz ökü satqan maşınımız 2024-cü ildə işləb çıxanılan 0 probek avtomobilimiz. Axşam salondan çıxan maşını Lab avtomobil əziz yurtdaşlar. Lab avtomobilinin nağd pula 100 milyon soma Xiyuğa verdik əziz yurtdaşlar. Bağat Avto Savdada Xuda xalasa. Bağat Avto Savdada gəlsəniz də maşınlar köyüb əziz yurtdaşlar. Zor çıralına xərit klasına gəlsəniz də. Qalanız rəhmət. Kanalımıza abunə olub bir-bir like vurub qoyuşunu iltimas qılıb sorayınız. Rəhmət.